Kızlar necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Çox şükürlər olsun. Biz de yaxşıyıq. Mən biraz operatorumuza yaxınlaşım. Siz de görün kızlarımızı. Yox, burada canlı-canlı evdən bizə baxırlar hal-hazırda. Qonaqlarımızı görürsünüz. Baxırsınızmı verilişimizə? Bəli, baxırıq. Qədəbəyə, sizin yanınızda olan bütün qohum-əqrabanıza bizdən sevgilərimizi, salamlarımızı çatdırın. Və çox xoşbəxtik. Çox sevinirik sizin üçün. Anban gözləyirdik xoş xəbərinizi. Şükürlər olsun Allahımıza. Və istəyirəm, artıq siz danışasınız. Bilirəm ki, çox çətin bir durumdur. Psixoloji gərginliyi dəhşətli dərəcədədir. Amma yenə də bir şərhinizi, bir fikrinizi alacaq. Nələr yaşadınız, Jalə? Anladım bizə. Danışın biraz ətraflı. Buyurun. Biz normal, mən tətilə getmişim bacımın yanıma. Mən Kırşehir Ahivran Üniversitesində təhsil alıram. Sağlık Bilimler Fakültəsində. Bəli. Bacımın yanına tətilə getmişdim. Ayın 6-sı günü, gününə qədər hər şey çox normaldir. Bizə bir gün xəbər verdilər ki, bu qar yağışı olacaq, çölə çıxmıyor. Sadəcə onu bilir. Öncədən bilirdiniz mi zəlzələ olacağını sizə dedilər necə? Zəlzələ olacağını bilmirdi. Sadəcə bizə xəbər gəlmişdi ki, telefonlarımıza güclü qar olacaq. Aha, qar olacaq və bayra çıxmayın demişdilər. Bəli, bəli, bizə onu demişdilər. Sonra bacımla yatırdı. Bacımla oyaqdı ki, gələ qalq evimiz ışınlara başlayıb. Gözlərməkdən də gördüm ki, yəni... Otağımız artıq divarları yoxdur, üst otağın hər şey bizim otağımız mağa başlayıb, otağımız heç bir şey orada qalmayıb da, yaşanılacaq bir vəziyyət deyil. Sonra bacımla birlikdə biraz gözlədik dərələnin bir əkləndirməsini, çünki o vəziyyətdə çölə çıxa bilməyəcəkdik. Gözlədikdən sonra bacımla birlikdə çölə çıxmağa başladıq, birbirimizin əlindən tutub, belə çölə koridora çıxanda gördük ki, pirəkənlə... Işıq yoxdur, pləkanlarımız artıq yoxdur, aşağı nə bilmirik. Orada qaldıq bir müddət sonra. Qışqırmağa başlayırdıq kömək eləyindəyə. Sonradan bizim qonşularımız bizim səsimizi eşitdi. Səsimizi eşitib gəlib bizə kömək elədilər. Telefonun ışığı ilə pləkanlarımız ışıq tutdular. Yanımıza gəlib bizə həqiqətən çox kömək oldular. Allah razı olsun hər kəsdən. Bir can qutaran belə hər kəsdən, bir heyvan canı olsun, insan canı olsun, fərq etmir, bu candır. Xilas edən hər kəsdən Allah razı olsun. Aha, mən nəyi bilmək istəyirəm? İstəyirəm, Gülşənə danışsın, fikirlərini bildirsin. Ayıldınız və gördünüz ki, ev darmadağındır. İlk olaraq ağlınıza nə gəldi? Bildiniz mi zəlzələ olub? Yəni, haküy, səs, qışqırıq falan bunlar var idi mi ətrafdan? Nə kimi bir reaksiya oldu? Mən zəlzələdən əvvəl oyandım, oyanımda ilk bir dəqiqə fikirləşdim ki, yuxudur da yuxu görürəm, çünki heç ağlıma belə gəlməzdi və heç bir yerdə zəlzələ Azərbaycanda olsun, Türkiyədə yaşamamışdım. Ona görə biraz düşündüm, amma sonradan çölə baxmağa çalışdım, baxdım ki, artıq binalar uçub, insanlar çırmağa başlayır, yəni kömək eləyin deyə. Sonra bazımı oyandırdım, dedim ki, Jale, deyəsən zəlzələ olur, artıq oyanmalısan da, çünki biz də ölə bilərik. Özümüzü qutarmalıyıq. Çox pis vəziyyət idi, həqiqətən çox pis oldum. Yəni, bacımla qonşularımı çox sağ olsun, onlar Allah razı olsun, onlar bizə kömək edər. Çox şükürlər olsun. Belə deyək də, qızlar, nə qədər qaldız dağılmış binada? Yəni, çox mu zaman keçdi? Müddət orada gözləməli olduq ki, səsimizi heç kimi eşitmirdi. Qonşularımızı diş görürdük ki, biz eşidində. Biz burada qalmayacaq, çıxa bilmirik, çünki 4-cü mərtəbədəydik və bina evi. Ləkanlar olmadığı üçün çölə də çıxa bilmirdik və zəlzələnin ikincisi də olmağı gözlənirdi. Sonradan yenidən başladı və bu dəfə qonşularımız çatdı, biz çölə çıxdıq. Ayaqlarımız açıq, pijamalardaydıq, yəni gecə vəziyyəti. Çölə çıxanda yenidən zəlzələ oldu və biz çölə çıxdığımızdan sonra binamız yerlə yeksan oldu. Ay, Allah qoruyub sizi. Həqiqətən bizim gözəl bir sözümüz var. Deyir, ananın namaz üstü olub. Deyir, biz binanı tərk etdik və anında da bina uçdu. Allah qoruyub sizi, gözəllərimiz. Allah sizi var eləsin. Xoşbəxt olun. Və bilirəm ki, ailəniz nə qədər? Atanız Mübariz bəydir, elə deyilmi? Mübariz Cəfərov, bilirəm nə qədər narahat olduğunu, bizim heyətdə əlaqə saxladı, Mübariz müəllim necə narahat olduğunu bildirdi. İki balasını, övladını Allah taala bağışlayıb ona. İki bacısız, yoxsa evdə başqa övladlar da var? Dörd uşağı. Dörd uşaqsız.
Onlar... Benim bacım Karabük'ten istedi. O da Türkiye'de okuyordu. Keçen yıl mezun oldu. Ay, bir de kardeşim de Ukrayna'da okuyor. Selamlar. Aha, Allah korusun. Orada da yani valla atanız böyük ürəkli adamdı. Dört kız, dördü de təhsil almaq üçün başqa-başqa ölkə. Qardaşımız Ukraynada oxuyur. Hə, üç kız bir oğlandı. Qardaşınız da Ukraynada oxuyur. Orada da heç vəziyyət, yəni ürək açan deyil deyə. Qəhrəman atadı Mübariz müəllim. Hamıya salamlarımızı, sevgilərimizi çatdırın. Özünüzdən çox müğayət olun. Və nənəniz bu arada ağır xəstədir. Biz istədik qızlar, mən dedim ki, hər şeyi təşkil edirəm. Hətta gəlsinlər proqrama qonağım olsunlar. Burada da dedim, valla öz evimdə aparıb saxlayaram. Yanımda qalarlar. Amma dedilər ki, nənəmiz ağır xəstədir. Zifale Hanım bize olmadı gelmeye başlıyor vermişlerdi bizi çağırdı da sabah Ercik Bey çağırdı bizimle sermeyecekti. Böyle bilirim. Ama bunlar tekrar bize zeng vurdu. Biz sabah ne gelebilir gelecek yani haberiniz sizin olsun. Aha geleceksiniz sabah. Bəli, hə, inşallah, inşallah gəlsəz mən mütləq sizinlə görüşəcəm və ən əsası odur ki, nənənizə də Allah təala şəfa versin. Yəqin ki, sizin xəbəriniz ona biraz da təsir edib. Yaşlı qadındır. Şəfalar dilirik. Allah sizi qorusun, öpürəm sizi. Həmişə gözəl qalın, sağlam olun. Sağ olun gözəllərim, Allah'a emanet olun. İnşallah, kaş ki 4 tələbəmiz üçün də bu görüntünü, bu bağlantını təşkil edib bu duaları deyə bilək. İnşallah Allah nəsib etsin. Çox çətin bir durumdur o 4 tələbəni evindən göndərən valideynlərin vəziyyəti. Və mən keçən verilişdə də dedim, bəzən qınıyırlar ki bizi. Hə, belə sərt danışdılar, belə dedilər. Nə qədər rahat ola bilərsiniz ki, siz yalan xəbərləri yayımlayıb, baba müəllim, bax bu çox təsir edən tərəfidir. Düşünün, bir evinizdən, öz doğmanızdan biri bu vəziyyətdədir, bu durumdadır və yalan xəbərlər çıxırsınız ki, tələbələrimiz artıq hər şey rahatdır, təhvil verildilər ailələrinə filan, ana orada acılar içində qıvrılır, oradan dayısı danışır, uşağın deyir belə, özü də bir ailə zamanında da Gəncə faciəsində çox əziyyət çəkmiş bir ailə, yəni əzizlərini, doğmalarını itirmiş bir ailə, indi də biricik övladı, bir oğlu, yəni nə qədər rahat bu xəbərləri yayımlamaq olar, çox rica edirik sizdən, bilmədiyiniz halda, doğru düzgün olmadığı halda xəbərləri yayımlamayın.